Xromatin irsi materialları daşıyan nazik və sap şəkilli strukturdur. Xromatinlər hüceyrə bölünməyə başlayan zaman yoğunlaşır və spirallaşaraq xromosoma çevrilir. Xromatinin özü də ibarətdir iki hissədən: histon zülalı, bu histon zülalıdır, və DNT molekulundan. DNT molekulu. Xromosomlar. Xromatinlər özləri hüceyrə bölünməsi zamanı xromosoma çevrilir. Xromosom hüceyrə bölünməsi zamanı aydın şəkildə görünür. Xromosomun iki çiynini birləşdirən mərkəzi hissə, yəni daralmış hissə sentromer adlanır. Sentromerdən hər iki tərəfə uzanan hissələr isə çiyinlər adlanır. Bunlar biri uzun çiyindir, digəri isə qısa çiyindir. Xromatid isə xromosomun bir-birinə sentromerlə bağlı olan eyni iki hissədən olan hissəsidir. Bu adlanır xromatid.